Salam. Siz mərkəzin xəstəxanasına zəng etmişsiniz. Daxili nömrəni bilirsinizsə yığın və yaxud operatorun cavabını gözləyin. Alo, eşidirəm. Salam aleyküm xanım. Salam. Nefrə xəstəxanasında. Bəli. Xanım, biz terapiya şöbəsinə xəstə gətirmək istəyirdik. Amma qiymətləri bilmirik. Onu necə öyrənmək olar? Yığacam nömrəni, oradan soruşun, gözləyin. Yaxşı. Alo. Alo, mərkəz Nefrə xəstəxanası qəbul. Salam. Xanım, biz də terapiya şöbəsindən danışırıq. Nə lazımdır sizə? Biz xəstə gətirmək istəyirdik, amma qiymətləri bilmirik. Xəstə gətirmək, ala qiymətləri. Alo. Alo. Bəli. Xanım, terapiya şöbəsində bu xəstə qəbulu neçəyədir, qiymətləri biləkdə belə bizim uyğundur. Ambulator qiymətlər olacaq, elə bil 25 manat həkim müayinəsi, 20 manat ağciyərlər rentgeni, 10 manat EKG. Sonra bunlardan əlavə də depozit qoyulur terapiya şöbəsinə 1800 manat ilkin olaraq. Günü 80 manat da iynəsiz dərmansız. Depozit nədir ki? Depozit qoyulur da xəstəxanaya götürüləndə. Ondan sonra xəstə çıxarılanda o qaytarılır yoxsa? Yerdə qalsa, hə. Bu deyirlər axı 1200 manat idi, o necə olur? Yox, indi olub 1800. Təzəlik olur. Bəli. Bu nə ilə olur, nəyə əsasən olur? Mən nə bilim, yəqin devalivasiyaya görə. 1800 olur. Dərmanların qiyməti qalxıb da. Aha, belə. Heç bir güləş yoxdur orada. Yox, yox. Oldu. Buyurun.